biz Hazreti Ali Aleyhisselam'ı bir pehlivan gibi tesettür edildi o kapının kandarında. Hazreti Ali Aleyhisselam belə deyək də güclü pehlivan, qaya parçasını kaldıran bir şəxs kimi yapışır kapıdan, qaya parçası kimi kaldırmak istəyir, kaldırır, elə yox. Orada qol gücü söhbəti yoxdur. Süleymanın sahibi belə deyək də adi aradan sıradan bir normal insandır. O kapının altında qalsa öz gücü ilə ölər. Bilgisin erşi o şəxsin üstünə açsa altında qalar, heç çıxa bilməz. Amma onu uzaq məsafədən ağır cismi, erş, minbər kimi bir şey. Bir nəfər o minbər kimi bir şeyi Azərbaycandan götürüb Məkkədə bunu cisim halında qoyub Həcər-Ləsvədin yanına. Buna qol gücü tab gətirər, əyaq gücü tab gətirər. Burada qol gücü, səhvimiz buradadır ki, o səhnəni güclə biz hesablayırıq. Güclə deyil, o səhnə elmin gücü iləndir. Necə Asif ibn Bərxiya, sahib Süleyman, ağır bir cismi uzaq məkandan heç bir əzələ gücünə söykənmədən gətirdi, Hazreti Ali Aleyhisselam da o cürlü götürdü. Bu hədislərin mahiyyəti budur. Səhih sənəd hədisdir. İmam Baqir Aleyhisselam buyurur ki, Hazreti Ali bənziyir kimə? Sahib Süleymana, sahib-i Musaya və Zülqərneynə. Zülqərneyn elə bir tikinti aparır ki, Yəcuc və Məcuc bugünkü günə qədər acizdir. Bugünkü günə qədər acizdir. Şeyx Bəhai Hazreti Ali Aleyhisselamın arxasıca gedənlərdən biridir. Şamla hamam qızdırır. Şamla hamam qızdırır da bu inkar olunmur ki, bu hələ Hazreti Ali'nin arxasıca gedən bir şəxsdir. İndi Hazreti Ali neyir bir Şamla? Yəni, bilsin, ya Quranı qoymalıyır kənara, Quranda belə şeylər xurafatdır, inanmır, Qurana inanmır. Ya da Qurana inan, Quran deyir buna. Quran deyir bunu ki, şəxs əzələ gücü istifadə eləmədən, göz qırpımından öncəki saniyələr söhbəti deyil. İnsan gözün açıb bağlamaq üçün bir saniyə lazımdır. Ondan öncə saniyənin içinə girmək. Saniyəni bölə yüzə, yüzdən neçə hissəsində zamandan kənar fəqət Allahdır. Nə varsa hamısı zamanın içindədir. Nə varsa hamısı zamanın içindədir. Fəqət Allahdır ki, zamanı yaradır, məkanı yaradır.